Kredi mağazalarında endirimli alışveriş zamanı. Türkiye divar kağızları indi 48 manat 90 qəpiyə deyil, 36 manat 90 qəpiyə. Primax su filtri 299 manata deyil, cəmi 199 manata. Ümid, xeyirli alışverişlər. Telefon 890. Bir sınavla üzləşməyə hazırsan? Əlbəttə, hələ də gücüm var. Bəs ülgücün, o da onun kirandı da zər. İnanmıram ucuz ülgücün bunu bacara. Amma cilet blue üç bacara. Gəl yoxlayaq. Seyid ağa, blue üçün keyfiyyətli və uzun ömürlü ülgücləri ilə 12 dəfə taraş etdi. Hə, indi bunlar ya... Əlbəttə, blue üç. Yeni cilet blue üçü sınav. Keyfiyyət hər zaman sərfəlidir. Azərbaycanın təbiətindən, Naxçıvanın torpağından süzülərək gələn təbii suyun sirri, Sirab. Hər damlasında həyat var. İçinmə hərəkətlərinə sən də qoşul. Misli az yeni təkliflə gəlir. Həyəcan yenə narıncıdadır. İndi misli az istifadəçiləri hər gün 20% bonus qazanır. Misli azına qeydiyyatdan keç, fürsəti qaçırma. Zərbə və qol! Daha coşqulu qol sevinci üçün heyecanı misli ilə yaşa. Ayda 333 manat ödəməklə Blue City-də mənzilə sahib ol. Xırdalan Mühəndislik Universitetinin yanı. Telefon ulduz 6444. Mikrobdan gigiyenaya, sarı bezdən Aura'ya keç. Aura, sil, hopdur, qurula. Xanım, mənə də eynisindən, amma 3 bors. Bəs deyirdin, diyetə də sən. Qədəş, bu Slavyanskın heç şeyini atqaz eləmirəm. 100% təbii Slavyanska süt məhsulları. Çox sevirəm, çox sevirəm. Hər zaman Azər sütünü seçirəm. Təzə süt qaymağından kərə yağı. Təbii ki, Azər sütdən. Zamanlı maraqlı və əyləncəli keçirmək istəyənlərin nəzərinə. ATV Plus kabel televiziyasına qoşulmaqla siz istənilən zövqə və yaş həddinə uyğun 125 seçilmiş xarici telekanalı izləyə bilərsiniz. Rəqəmsal yayımlanan əyləncə, idman, futbol, xəbər, uşaq və film kanallarını seyr etməkdən həzz alacaqsınız. Bakı və Abşeronun istənilən nöqtəsindən bizə zəng edin və 24 saat ərzində şəbəkəyə qoşulun. Ətraflı məlumat əldə etmək üçün 996 qısa nömrəsinə zəng edin. ATV Plus, zamanın nəbzi. Ayda 333 manat ödəməklə Blue City-də mənzilə sahib ol. Xırdalan Mühəndislik Universitetinin yanı. Telefon ulduz 6444. Yuyunduqdan sonra mütləq tualet kağızı ilə qurulan, yaş qalmaqdan qaynaqlanan sistit, babasil, sidik kisəsində şişlər, iltihab və papiloma virusu kimi ciddi xəstəliklərdən qorun. Yuyun, qurulan, sağlam qal. Ayda 333 manat ödəməklə Blue City-də mənzilə sahib ol. Xırdalan Mühəndislik Universitetinin yanı. Telefon ulduz 6444. Yeni Honor Magic 5 Pro'nu qarşılayın. Bir neçə millisaniyədə sürətli anları belə dondurun. Ecazkar gecə çəkilişlərini sürətli işıqlandırma ilə edin. İnanılmaz uzun ömürlü batareya sayəsində ekran parlaq yerlərdə daha çox detal üzə çıxarır. Ən son chipset qeyri-adi performans təqdim edir. Seyri gücünü kəşf et. Honor Magic 5 Pro. İndi sifariş et və hədiyyə qazan. Həyatımız ömürdür olsun, sevgilə dolusun, hər gün bayram olsun. Həyatımız sevincli olsun, yeniliklə dolusun, həyat gözəl olsun. Sun məhsul dizaynları yeniləndi. Sun, həyat gözəl olsun. Tanıdıq. Küçələrə su səpmişəm. Sevdi. Fərəhləndi. Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Qürurlandıq. Ayrılarmı?
gönül candan. Duygulandık. Burada daha da çok duygulandık. Yakınlaştık. Biz azadık. Biz müstakiliz. Biz serbestiz. Güçlendik. Sevindik. Yaşattık. Hoşbeht adamım ki ata vasiyetini yerine getirdi. Şuşanı azad etti. Yaşadırıq. Ömrünü bizə həsredəni hər an yaşadırıq. İlklərimizlə, uğurlarımızla, inamlı gedişlərimizlə, Azərbaycanımızı yüksəltməklə. Gələcək yüzillər üçün irsini yaşadırıq. Ayda 333 manat ödəməklə Blue City-də mənzilə sahib ol. Xırdalan Mühəndislik Universitetinin yanı. Telefon Ulduz 6444. Şansına inandı. Pozdu, qazandı. Poz qazan biletləri ilə indi şans sənin əlində. Sən də şansına inan. Al bir poz qazan. Qabları yaxşıca yumaq üçün qoluma qüvvət deyirsiniz? Fairy gücü olan yerdə qol gücünə ehtiyac yoxdur. Fairy-nin effektiv yağ parçalama gücü sürətli və əziyyətsiz təmizlik deməkdir. Və budur, bitdi. Fairy sayəsində sevdiklərinizə daha çox vaxt ayırın. Fairy, sərtləşmiş yağları sürətlə parçalamaq üçün. Avropa stomatoloqları tərəfindən ən çox istifadə olunan bir nömrəli diş fırçasından Oral-B diş məcunu. Aktiv bərpa etmə texnologiyası ilə 2 həftədə diş əti problemlərini azaltmağa və diş minasını bərpa etməyə kömək edir. Stomatoloqların 98% Oral-B tövsiyə edir. Azərbaycanda artıq 10 minlərlə insan Oral-B elektrik diş fırçasına üstünlük verir. Oral-B'nin yuvarlaq başlığı dişləri tam əhatə edərək sadə fırçalarla müqayisədə 100% ədək daha çox diş hərfi aparır. Bəs sən Oral-B istifadə edirsən? Avropa stomatoloqları tərəfindən ən çox istifadə olunan brend. Razı qalmasaz, pulunuzu iadə edək. Fırça başlığın köhnəlib, indi dəyişdir. Narahatlığa əsas yoxdur. Sildicə silinən yeni Fab 5 ulduz boyaları faydasını alanlar bilər. Dedilər ki, kişi deyilsin, hə? Götür, tadına bax. Bir dəfə elə istə olmaz. Onlar yalan dedilər. Yaşasın Azerbaycan!